Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Bunu İbn-i Seymi Rahimullah zikredir. Düzü mən İbn-i Seymi Rahimullah'dan başka biri görmemişim. Mezheblerde keçir. Mezheblerde var, şək yoxdur. Sadece İbn-i Seymi Rahimullah bu barədə adlı elmi kitab yazır. Sucudu səhv. Sucudu səhv. Belə çox da qalın olmayan belə kitabdır. Oxusat faydalı kitabdır. Ve həmin kitabda İbn-i Seymi Rahimullah bu səhv səcdəsini üç qismə bölür. Bir var, namazda əskik nəsə etmisən, hansısa vaciblərdən və ya sünnələrdən və ya rukunlardan. İkincisi, nəsə artıq eləmisən, iki dəfə rukuya getmisən bir rekətdə, iki dəfə Fatihə oxumusan. Üçüncüsü də ki, şək. Şək gedirsən, bilmirsən hansını eləmisən deyə. Artıq eləmisən yoxsa əskik eləmisən. Və bunların üçü barəsində də danışır və bunu İbn-i Seymur Rahimallah bu cür belə bölür. Yəni ki, əgər namazdan sonra nəyə görə edilir, namazdan salamdan əvvəl nəyə görə edilir, nə vaxt olanda bilir, nə vaxta bilir onda olur. Və İbn-i Seymur Rahimallah orada dəlillər zikredir. Əsərlər sahabelərdən zikredir buna. Və umumən, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm vardı olan hədislərə görə də bunu zikr edir. Ki, yəni ki, Peyğəmbər sallallahu əleyhi və səlləm namazların birisində bildiyiniz kimi zöhr namazını Peyğəmbər sallallahu əleyhi və səlləm 4 qılasa 2 qılır. Və namazı qılıb çörəndə Peyğəmbər sallallahu əleyhi və səlləm sahabelərdir ki, Allahın Rasulu, namaz əskildi mi? Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, yox. Sənə nə olub ki? Onda sahabelər dedilər ki, Allahın Rasulu, sən 2 qıldın. Onda Peyğəmbər sallallahu əleyhi və səlləm qalxır, tamamlayır və səhv səcdəsi eləyir və bunu da Peyğəmbər sallallahu əleyhi və səlləm eləyir salamdan qabaq. Yəni belə-belə dəlillər istinbat ediblər alimlər, hədislərdən, əsərlərdən istinbat ediblər. Barakallahu fik.